Selam dostlar. Necəsiz? İnşallah yaxşısınız. Mən də yaxşıyam. İndi biz evdən çıxırıq. Aysel'in böyük Sardamanyası'da yarışıdır. Baseyində. İndi biz böyük məktəbə getməyibdir. Ora gedəcək. Ayağını da böyük gec apardım. Tabi bir yox dedim çıxarıq. Yazdım ki, gec gələcək say bağçıya. İndi ayağını apaq qoyub bağçıya. Oradan da gedəcək baseyinə. Vaxtım olsa, yəni vaxtım olacaq, prosta udobno olsa, biraz seçirəm Aysel'in üzməyini. İkinci yumurski götürdü. Padar kasama şokoladamı. Yiye yiye ciğirem. Şimdi yeme. Yemek yiyey. Oraya kaçtı. İkiye kadar. Geldi çıktık. Yemeğimizi yiyey. Ondan sonra İlham pərlərim gəlsə. Evdə təmizləyəcəm. Gəlməsə də səhər. Deyirəm İlham pərlərimə gəlsinlər, gəlmirlər. Deyirlər, gəlmərik ki, gəlmərik. Bayaqdan odmuşam, səhz edikdim. Hə, mənim böyün vaxtım olmayıb. Günortadır. Səhər yenə mən əslində evdə olmayacağım. Səhər də Aysel'in məktəbdə bayramıdır, bayram keçirəcəklər. Birisi gün Ayanın bayramıdır. Baxsa da bu həftən zax beləmsinə keçir bayramlarla. Onlar demək elə stres edir ki, bu uşaqların bayramızadır. Heç xoşlanmıram. Ay, padarka, ay, nə bilim, paltar axtar, paltar tap. Ay, de özünə qara-qara aldırıb indi. İndi özü, əqdə sinifdə padurqasını, indi hərə soruşmuşsun, nə geyinəsin, nə geyinəsin. Padurqasını deyib qara geyinəsin, o da deyib, yasa gələsən sən. Məlumələri də Svetlana Petrovnadır. Deyib Svetlana Petrovnanın yasına gələsin. Qara, niyə geyinirsən? İndi üzünəndən peşman deyib görünür ki, indi deyənmir heç nə. Özü deyib, ax, qara al. Həm peşman deyib, bilmir ki, neyinə. Sən də deyir, gülür dəqiqədə deyir şeydir. Yasa gedəcəm, nəmliyəcəm. Dedim ki, yəni, qara heç olmasa yubqa istəyirsənsə, yaxşı gəl, qara kofta almada, heç olmasa qırmızı kofta al, bir şey qırmızı geyin, bayrama uyğun. Yox, mən xoşlanmıram qırmızı, mən xoşlanmıram rozu, qara. Onu görəyim, qara geyinəcə səhər.
Ayana problem yoxdur paltarına. Ayan qaynımın qızına, qaynımın arvadı paltı o parti almış toyma belə qırmızı geyim oyması. Elə həmənçinin də yeni il foto sessiyasını elədi. Onu geyindi. İndi onu sən, bir də 5-ci gün bayramına geyinəcək. Ondan şeydi. Elə qaynımın arvadı o da əvvəl ayan da elə idi. Balaca vaxtı gündə bir gəlin paltarı kimi naryadlı paltarlar geyinirdi bütün gün evdə. Hələ bu zəmişka biraz ailədən çıxadır, tansda da eləyir, oynayır, eləyir, ondan sonra çıxadır. Ayan vəbşə yeyirdi də, yatırdı da onunla, çirklənirdi üstündən çıxada bilmirdim, gecə çıxadırdım, gecədə yuyurdum, ya, el olur tezdən durdu axtarırdı, ya tez quruyan kimi götürüb geyinirdi, ya da el orada gizlədirdim. Nə boyda platyalar, neçə dənə də hələ da belə bayram paltarı. Bunların hamısı elə yuyulmaqdan, geyinilməkdən xarab olub atmışam o yüzden, hər gün geyinirdi evdə. İndi zəmişka bunu əvəz eləyir. İndi ona heylənsinə geyinib evdə oynasınlar deyə. Qaynımın arvadı heylənsinə o oymanı alıbdı. Gəlin paltarı qırmızı. Dedim elə Allahdandır. Mən verib bayrama savım. Tabi da almıyor. Bir gün geyinilir. Gələsi il onsuz bir dəfə bir paltarı iki dəfə geyinmirlər. İki dəfə bayram. Hansısa bayramda ikinci dəfə də geyinilmir. Elə olur şəhərdən bir neçə vaxt keçəndən sonra bir başqa elə belə bayramlarda arada sap geyindirirəm. Çünki uzadım bezir hər bayramda paltar almağa. Elə bunda da almadım. Qaynım arvadına dedim sən ver mənə. Onu ayan geyinsin bayramına. Yeni ilimiz gələndə özümüzdən gətirərik. Onu yeni il günü geyinəcəkdi. Ayan gətirdim. İstəyirəm tirliç eləyəm. O gün yadıma düşdü ki, çoxdan da tirliç eləmirəm. İndi də bayaq da yenə fikirləşdim. Dedim nə pişirim, nə pişirim. Bir tirliç eləyim, çoxdan da pişirirəm. Tirliçə keksi adi pandispanet keksi olur, adi tort biskvitin. Un, peso, yumurta, işiyor. Onu eləyəcəm. Dərşi də üstünə də karamel, sütlü şərbət, belə. Biraz göstərirəm. Bir stəkan hardasa peso keksə bir stəkan da baş biraz aşağı şərbətlə peso töküb indi qoyacağım qaynasın. Şərbəti də südlə şərbət eləyəcəm. Su ilə yox, südlə. Qoyun qaynasın ki, keks pişənə kimi də, biskvit pişənə kimi də soyusun. 6 dənə yumurta vuracağım biskvitinə. Unun da indi baxdım azdır. Heç bilmirəm. Çox dolu olmasa yaxşı xəmir. Şərbətimi də pişirdim, biskviti də atdım içinə, pişsin. İndi karamelimi pişirəcəm. Karamelə də hardası ilə bir stəkan pisox dökəcəm. Bir
Peşoğlu tam əriyib, ya el eləmək lazım ki, yanmasın. Əriyib, tam belə kariçnin rənginə alınanda içine südünü dökəcəm. Əslində karamel resepti südlə yox, slivkayla olur. Türklər krema deyir, sıvı krema. Elə bir şey, çox o krem halına gələn krema yox, biraz duru krema. Onunla eləyirdilər. Mən də siftə baxdım, elə slivka alırdım. Prosenti az faizdə slivka alıb onunla bişirirdim. Sonra bir dəfə slivka olmadı. Məcbur soğuqdan südlə elədim. Baxdım ki, heç bir fərqi yoxdur. Eyni effekti, eyni karamel, eyni dad. Ona görə elə çox vaxtı elə südlə eləyirlər. İndi də elə südlə eləyəcəm. Tam burada süd şərbətim daşdı, bütün yandı. Elə bu da üstündə karamel oldu. İndi gözləyim, soysun, təmizləyim. Bunun üstünə bir şey yanıb töküləndə çox çətin təmizlənir. Dayanmadan bir qarışdırmaq lazımdır ki, pesox yanmasın, ərisin yaxşı. Yani su çok isti olduğuna babacaların da erimeyi gözlesem bunlar yanacak. Ona göre üstünde götürüp onun istisini erdiren sırası südü tökülür ki dur darşı kalsa yanacak. Birinci beləmsinə saqqız şimi olur. Bərkir saqqız şimi olur. Sonra qarışdırıb pişirəyə, açıb təzdən yumuşaldıb duru halına sarırsan, önce duru halında önce karamel olur. Bu hala bərkiyəcək biraz. İris kimi orada, iris olur. Hazırdır karamel. Biraz da kaynadı. Səsiz biraz bərk halına salıb, biraz da gədə beləncə duru olabilir. Biraz da pişsə, biraz bərk olacaq. Şimdi ben bir balaca kaynadıcam. Neyse. Hazırdım. Koyum soysun. Soyandan sonra da keksin üstüne şerbet döküp gözləyəcəm soysun, ondan sonra da bunu töküzüm üstüne. Biski bütün pişdi. Şerbetimi de töküzüm üstüne. Biskivit biraz artıq oldu bu listeye göre. Onda qıraqlarımı gördüğü kimi. Əydim biraz başka bir yani balaca yumru listim var idi. Ona töküm yarısını. Elə onda da uzağa ya, onun öz rəzmiyyəninə görə də uca yaxşı bir orta da biskvit çıxdı. Bu çox uca olsaydı yaxşı olmayacaqdı. Mənim normalsa belədir. Ucalığa. Şərbət çoxdur. İçərisi.
Sen çeksin karamel tuşu üstüne. Karamelim tam soydu ama çok berk olmuştu. Bunun üstüne böyle yaksaydım olduğu yerde duracaktı. Ona da çok karamel lazım olacaktı ki her tarafına dağılsın. Ona göre soğuk sütten biraz töktüm, böyle karıştırdım, yedirdim, biraz açtım, doğurdum. Şimdi yani tükeceğim. Belə töktüyümə bakmayın, indi öz-özünə biraz axıb yayılacaq. Yayılmayan yerlərinə də əlavə tökəcəm sonra. Да что? Nələrimi nədim, qutardım, soydu. Biri pırtıngılı cəhdi qutardı. Uşaqlar apardı, yedilər. Bu qaldı. Belə. Bugünlük də bu qədər olsun. Sağ olun. Paki paki. Səhər görüşərik inşallah. Abunə olun, xahiş edirəm. Baxırsız, axınızı baxma fikir verim, heç kəs abunə olmuruq. Durubdur. 36-da durubdur. Lazımdır biraz aktiv olmaq. Xahiş edirəm. Abunə toçqasına biraz xahiş edirəm. Bir dənə barmaqlar ora geçsin. Sonra bir dənə like. Komentariyada yazsanız daha da yaxşı olar. Sağ olun. Paki paki.